Alhamdulillahirabbil alamin was salatu was salam ala asrafil anbiya wal mursalin nabiyyina Muhammadin wa ala alihi wa sahbihi wa man tabi'ahum bi ihsanin ila yawmiddin ama ba'd. Deməli qardaşlar, uca Allahın müvəffəqiyyəti ilə təfsir dərslərimizə qaldığımız yerdən davam edirik. Uca Allah, Humazə surəsində buyurur ki: "Auzubillahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Vaylun likulli humazatil lumaza." Hər bir qeybət edənin, tənə vuranın Vay halına. Ellədi <smicclass> cəmə malə uddədə. O şəxs ki, mal dövlət toplayıb onu təkrar-təkrar sayır. Yahsəbu enmələhu axlədə. Və o ilə güman edir ki, var dövləti onu əbədi saxlayacaq. Kəllə layumbəzənə fil hutmə. Xeyr. O mutləq hutməyə atılacaq. Və mə ədrakə məl hutmə. Sən haradan biləsən ki, hutmə nədir? نار الله الموقده بو اللهnın qaldığı oddur. الّتي تطل على الافئده اوt ki qalxıb ürəklərə çatacaq. انّها عليهم موصده Həqiqətən bu od onların üzərində qapanacaq. في عمد ممدده Özləri də orada yüksək dirəklərə bağlanmış olacaqlar. Deməli Qardaşlar, bu surənin təfsirində Şeyx Said Rahmatullah buyurur ki, bu Məkkə surələrindəndir. Məkkə, Mədinə surələri var, bilirsiniz. Bu da Məkkə surələrindəndir. Humazə surəsi. Burada Allah Azərbaycan deyir ki, vay! Vayl olsun. Şiddətli bir hədədi və şiddətli bir əzabın olacağına dair bir hədədi. Sonra deyir li kullihumazatil lumazə. Hər bir qeybət edənin, tənə vuranın layğalını, hər bir qeybət edənin, tənə vuranın. Burda qeybətin 2 formasını Allah həzəbəcə ilə buyurur. Yehmizu birinci işarə ilə insanlara qeybətini eləməkdir işarə ilə. Onun arxasında danışır və işarə eləyir. Buna hämməz deyirlər. Hämməz. Hämməz nədir? İnsanları ayıplayır, onlara tən edir, dil uzadır və işarə ilə, feil ilə qeybətini etdiyi, təni etdiyi adamı işarəli, işarə ilə göstərir. Yəni adını çəkməsə də işarə eləyir, insanlar bilir ki, kimdən danışır. Nə isə bir eybini danışır, bir nəsə bir təni eləyir, sonra da işarə eləyir. Ya gözlə, ya qaşla, yəni əm barmaqla, vəsait başı ilə vəsait hər feillərlə işarə eləyir onu, yəni bəllə eləyir ki, kimdən danışır. Və ləmməz də sözlə eybləyənə deyirik, qeybət eləyir insanları əyibdir, tənə vurub sözlə. Burada Allah Azərbaycanla ikisini də hədəliyir. Həmçinin buyurur ki, onlar həmin bu bu həm işarə ilə, həm sözlə insanları qınıyan, insanları tənə eliyən, onlara laq eliyən, onların qibətin bunlar mal toplamağa və onu saymağa və bununla sevinməyə çox həvəskardılar. Bu bunların sifətindəndir. Mal toplasın, o topladığı malı saysın və sevinsin. Amma deyir, bunlarda həmin o topladığı mallardan insanlara xeyr yollarında ən azı bir şey infaq eləmək deyə bir şey yoxdur. Belə bir meylləri yoxdur. Ancaq nə var? Toplasınlar, saysınlar və sevinsinlər. A, bu qədər pulum var. Bu gün bu qədər artırdım. Bu il bu qədər artırdım ancaq nenəsin, saysın, sevinsin. Və qohumluq əlaqələrini də bu cür insanlar qorumağa çalışmırlar. Nə də xeyir yolunda bu maldan heç nə xərcləmirlər. Yahsəbu deyir ki, o elə hesab edir ki, bi cahlihi cahilliyindən, cahil olduğuna görə, cahilliyinə görə deyir belə zənn edir ki, annamalahu akhlida. Onun malı onu əbədi saxlayacaq. Harda? Fid-dunyə, dünyada. Dünyada o yığdığı, saydığı, sevindiği o malı elə bilər ki, dünyada əbədi onu saxlayacaq. Və ona görə də gecə gündüz bu malı artırmağa, bu malı inkişaf elətdirməkdə çalışır. Mal qazanmağa və onu artırmağa. Elə bilər ki, o malı artırdıqca öz ömrünü də artırır. Elə bilər ki, mal artdıqca ömrü uzanır. Yazıqdir, başa düşmür ki, əksinə paxıllıq ömürlərin və diyarların dağılmasına, parçalanmasına səbəb olur. Yaxşılıq isə ömrü uzadır. Subhanullah. Bax. Bilmir ki, yaxşılıq, xeyir işlər görmək ömrü uzadır. Sən də ömrünün uzanmağını istəsən, yaxşılıq elə. Bu isə nə edir? Malını sayır, üst-üstə yığır və buna görə sevinir. Elə bilər ki, bu onun ömrünü uzadır. Buna görə də ki, Allah az vəcəllə kəllə layunbədən. Xeyr deyir. Qətiyen o deyir: "Kəllə leyun bedanna fil hutama." O deyir mütləq cəhənnəmə, yəni hutaməyə atılacaq. "Wama mə azrakamul hutama." Sən bilirsən ki, hutamə nədir? Burada deyir Allah azza və cəlla onun şəhnini əzəmətləşdirmək üçün belə deyir. Nə bilirsən ki, hutamə nədir? Yəni o əzəmətli bir yerdir daha sonra onu izah eləyir. Yəni Hutəmənin nə nə olduğunu deyir: "Nərullahi'l-muqada". Allahım deyir, qaladığı bir oddur. "Allati waquduhannasu walhijara", deyir ki, hansı ki, o od insanlardan və daşlardan. İnsanlardan və daşlardan. "Allati min şiddatiha tattaliu ala'l-af'ida", o qədər şiddət, dedi ki, o od qəlplərə qədər çatır. Subhanullah. Yəni insanlara o od dəyəndə, cəsədlərinə, bədənlərinə o qədər güclüdür ki, şiddətlidir ki, deşir bədənini, ürəyinə də çatır, qəlblərinə qədər çatır. Yəni onun o qədər güclü hərarəti, istisi olacaq. Və bu insanlar da orada həbs olunmuş halda qalacaqlar və oradan çıxmağa ümidləri də yoxdur. Bilirlər ki, ordadılar orada qalacaqlar həbs olunurlara və oradan çıxmağa heç ümidləri də yoxdur. Ona görə deyir ki Allah az vəcəllə ayələrin sonunda innəhə əleyhim musadə. Bu od həqiqətən bu od onların üzərinə qapanacaq, bağlayacaq onların üstünü. fi amədin min xalf al-əbwab mumaddə. Yəni qapıların arxasında, həmin o bağlı qapıların arxasında bunlar dirəklərə bağlı olacaqlar. Li allā yaḫrucu minhā ki oradan çox çıxmasınlar, deyə. Qapılar da bağlı, arxasında da dirəklər, bunlar da dirəklərə bağlı. Və başqa ayəd Allah höccə də buyurur ki, bu halı izah eləyərək, kulləmā arādu an yaḫrucu minhā uʿīdu fīhā. Onlar hər dəfə buradan çıxmaq istədikdə oraya qaytarılacaqlar cəhd eləyəcəklər, istəyəcəklər çıxsınlar. Hər dəfə ora geri qaytarılacaqlar. Secdə surəsi 20-ci ayə. Allah hözərcə bizim hər birimizi bu şiddətli əzabı olan oddan qorusun. Allah subhanu təala bizi səhih əqidə üzərində, doğru din üzərində sabit etsin. Amin. Allah subhanu təala bizim qədəmlərimizi sabit eləsin. Allahumma amin. Subhanak Allahumma hamdik, əşhadu an la ilaha illa ent, astəğfiruka və ətubə iləyk.